Bakıya bağlılıq Laçında öz işini görməkdənsə gücü verib mətbu təbliğata. Bunun isə bir adı var, gözə külüfləmək. Hamı yaxşı başa düşür ki, bugün xəbər saytlarımız nədən durmadan Laçın sakinləri kef çəkir, əhvallı xəbərlərin sayını bol ediblər. İzləyicilərimiz yetərincə ayıqdır, Laçından şikayət var idi. İndi bəzi ağıllılar şikayətə səbəb olan problemi çözməkdənsə problemi yerindəcə həll edirlər, yəni inkar edirlər, yəni gözlərini yum və salam. Problem də olmayacaq, ayıbdır valla cənablar, yeni, amma yediyinizin hesabını da ödeyin deyə Məhəmməd Ərsoy paylaşdığı paylaşımında son günlər Laçından edilən şikayətlərə özünə məxsus diqqət çəkib.